Hasta hekim diyor ki Şafak Klinikası'na gel. Niye göre? 110 bin ahali Şafak Klinikası'na 84 manattan 284 manattadır. Benim cebimde kitansalar var. Yaptı bu çağrı katı kanatın aparatları. Yok şimdi. Hekimler değil. Bu izahat hekim baş hekim buradadır. İzahat Salam cənab başsa, salam tədbirçilər. Bu söhbət bir dəfə də oldu. Bu insanlar ancaq söz deyirlər, fakt demirlər. Fakt göstərsin sabah həmin həkimin tədbirinə görə. Şəfa klinikasına, dövlət müəssisəsindən ancaq göndəriş şəklində ünvanla bilər. Heç bir həkim hal-hazırda... Göndəriş verəndə o gedib pul ödəyir ona. Xeyr. Siz ödəyirsiniz pulu. Bəli. Xəstəxanalara itibar edir. Yəni vətəndaş ödəmir pulu. Xeyr. Əgər bizim xəstəxanada olmayan müayənə metodları varsa o halda özəllərə verə bilirik. Əgər bizim xəstəxanada olan avadanlıqlar bizdə varsa, MRT-dir, UZİ-lərdir, elə şeylərə verə bilmirik. Dövlətdən qarşılana bilməyəni icbari tibbi sığorta zərfində varsa o halda göndəririk. Vətəndaş söz deyir, fakt demir. Fakt versin, sabah tədbirini görür. Ay, yok, o değişirse rüşvet alırlar. Rüşvet alırlar. Elbette ki pul vermesen aparata salmırlar. Pul vermesen aparata salmırlar. Salırsa da bak böyle yokluyor, yallah gedir. Mənə de pulum olur, mən gedib Bakı onkologiyada yoklanarım. Biz buraya Allah beni möhtac eləməsin. Bəli, o rüşvet yoktu deyir, yalandır. Rüşvet var balinsada, var. Rüşvet var. Mən bir xərçəng xəstəsi kimi 3 aydan bir oraya gedirəm, mən orada görürəm neler olur. Var. O yalandan mavin elbette ki hiçbiri birbirine ayağını basmaz. Rüşvet var özde buradan.